Ölkə başçısının Qarabağın yaşıl enerji zonasına çevrilməsi tapşırığına əsasən azad edilmiş ərazilərdə yenidən qurma bərpa işləri davam etdirilir. Bu səbəbdən görülən həmin işlərlə yaxından tanış olmaq üçün məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdindəki idarələrarası mərkəzin nümayəndələri Suqovuşana və Ağdama səfər ediblər. Məqsəd işğaldan azad olunmuş ərazilərdə həyata keçirilən bütün fəaliyyətlərin mərkəzləşdirilmiş və sistemli şəkildə həyata keçirilməsini təmin etməkdir. İlk ünvanı Suqovuşana olan səfər iştirakçıları buradakı su elektrik stansiyasına baxış keçirib. Onlara məlumat verilib ki, iyunun əvvəlindən həm Suqovuşan 1, həm də Suqovuşan 2 kiçik su elektrik stansiyaları istismara verilib və bugünə dək 500 min kilovat enerji istehsal edib. Bu stansiyaların istifadəyə verilməsi ilə Suqovuşan və Talış kəndlərinin enerji təchizatı ödəniləcək. Suqovuşanda olan iki stansiya fəaliyyətə tam hazırdır. Müəyyən ölçülərdə onlardan bəzən elektrik enerjisi də az alınır. Bu su təzyiqinə bağlı olaraq əlbəttə ki dəyişir. Yəni bu ətraf yerlərdə məskunlaşma ərazilərində kifayət qədər böyük miqdarda, böyük sayda ailələri, evləri elektrik enerjisini təmin etmək üçün kifayətdir. Və eyni zamanda ümumilikdə bilirsiniz ki, Qarabağ ərazisində 100 megavatın üzərində ən mühafizəkar hesablamalarla 100 megavatın üzərində su elektrik potensialı var və bu istiqamətdə də işlər sürətlənərək davam edir. Daha sonra əlaqələndirmə qərargahının nəzdindəki idarələrarası mərkəzin nümayəndələri Ağdamda olublar. Qeyd olunub ki, onların bura gəlişi simvolik, eyni zamanda funksional əhəmiyyət daşıyır. Burada işçi qruplarının ekoloji məsələlər və enerji təhlükəsizliyi ilə əlaqədar birgə iclası keçirilib. İclas çərçivəsində ümumilikdə yaşıl enerji zonası ilə bağlı konseptin və Ağdamın baş planı çərçivəsində atılan addımlar müzakirə edilib. Bu iclasın işğaldan azad olunmuş ərazilərdə keçirilməsinin əsas məqsədi məhz işçi qruplarının fəaliyyətinin daha səmərəli şəkildə təşkil olunmasına yönəlmişdir və ərazilərdə həyata keçirilən konkret praktiki fəaliyyətlərlə tanış olan işçi qruplarının üzvləri əlbəttə ki bu məqamları və gördüklərini öz işlərində, işçi qrupunun növbəti fəaliyyətlərində nəzərə alacaqlar. Bundan başqa, məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdindəki idarələrarası mərkəzin nümayəndələri Ağdam 1 və Ağdam 2 yarımstansiyalarına baxış keçiriblər. Səfər çərçivəsində iştirakçılara bildirilib ki, ölkə başçısının tapşırıqlarına uyğun olaraq işğaldan azad edilmiş ərazilərdə Qarabağ enerji strategiyası hazırlanıb. Bu sənəd elektroenergetika infrastrukturunun yaradılmasını, respublikanın enerji strukturuna inteqrasiyasını, həmçinin yaşıl enerji zonalarının inkişafını əhatə edir. Qarabağ enerji strategiyasına əsasən işğaldan azad edilən ərazilərdə hər bir rayon üzrə 110 kilovoltluq yarım stansiyalar tikilir. Bəzi rayonlarımızda artıq istismara verilib. Belə ki, Şuşada, Füzulidə, Şükürbəli yarım stansiyaları artıq istismara verilib ölkə başçısının iştirakı ilə. Bundan əlavə Cəbrayıl, Qubadlı, Zəngilan rayon bizim 110 kilovoltluq yarım stansiyaların tikintisi tam sürətlə davam eləməkdədir. Ağdam rayonunun gələcəkdə Qarabağ regional mərkəz olacağını nəzərə alaraq, artım güc tələbatını diqqətə gətirərək, biz Ağdam rayonu ərazisində 2 ədəd 110-35-10 kilovoltluq yarım stansiyanın tikintisinə başlamışıq. Hal-hazırda siz arxa fonda gördüyünüz Ağdam 2 yarım stansiyasıdır. 2x40 MV gücündə transformatorlarla təmin edilən yarım stansiya. Bundan əlavə Ağdam 1 yarım stansiyası da həmçinin 2x40 MV gücündə transformatorlar quraşdırılmışdır. Yarım stansiyanın bəslənmə sxemi üçün Xındırıstan yarım stansiyasından 40 kilometr uzunluğunda 110 kilovoltluq elektrik veriliş xətti çəkilmişdir. Bundan əlavə Laçın rayonunda yeni 110-35-10 kilovoltluq yarım stansiyanın tikintisi üçün hazırlıq işləri yekunlaşıb. Yaxın günlərdə həmin yarım stansiyanın təməli qoyulacaq.